Selam dostlar, şimdi sizlerle birlikte Minecraft çekeceğim. Bizim ilk videomuz olacak. Bu yanda da bizim benim dostum var. Natasha. Yakışam sağ ol, sen Natasha. Ben de yakışam. Bir de size dostlar size bir şey diyeyim. Zahmet olmasa kanalımıza abone olun. Like atın. Like atmayı unutmayın. Eğer ikinci sürümünde gelmesini istiyorsanız kanalıma abone olun, like atın. Dostum insan şeyletin. Ay dadam zinde de ancakın. Dostum insan şeyletin. Biz ben gidem koyun toplayayım. Ha koyun topla. Gidem koyun. Arda bize ağaç atakta. Yapma yapma sen topla sen ben gidelim. Gelme gelme yapma aktarım diyorum. Dostlar yeni pişirmeyin diye. Gelmezsen istiyorsanız kanala abone olun. Aa ben bir şey taktım. Dostum ne şey lazım? Dostlar biz bu bölümde ev qayıracağıq. Digər bölümlərdə Ender Dragon'u kəsməyə gedərik. Dostum harada səsən? Heç nə özümdən bir şey axtarıram, gedirəm. Arkadaşlar indi biz belə eləyəcəyik də evimizi düzəldək. Heç olmasa axşamlar qalmağa bir yer qalsın. Dostum gəl tez ol. Tez ol, evimizi düzəldək. Oldu dostum. Gəl, gəl, gəl. Bir an ərazi tap da, gör, harada olaq. Özümə sandıq edirdim, əşyalarımızı oraya yığaq. Dostum, mən madənə gedirəm. Madənə gedirsən, yaxşı eləyəcək. Ay, çox çox çoxlar, bana yox, madənə yaxdı olmasın evimi. Toplamışsın, təminə 6 dənə var. Ay daha çıxıram, mən dostum. Dayan, indi axtarıram. Kram alasın. Dostum, dostum, inişsən. İndi mən madənə dedim. Dostum, indi mən şeydir, 5 dənə ət tapdım. Dostlar bağışlayın. Dostlar bağışlayın. Reklama getdi. Reklama getdi deyə videonu dəndirmənim. Hə dostum indi bax belə eləyək da. Sən indi evi düzət mən də madənə gedim da. Mən indi 5 dənə bişmiş ət tapdım. Ha. Əslində özüm bişirdim də. Burada alo alo. Oradasan sən dostum. Mən gedirəm madən axtarmağa. Aa düşdüm. Zəhmət olmasa arkadaşlar like atmağı unutmayın. Dostlar hani hə qapı niyə götürdüm dəlçimi. Dostlar indi əgər biz ev qayıra bilməsək gedirik köy axtarmaqda. Köyü bilmirəm ki, burada olar olmaz. Dostum, insanın iki də yataq qalır ki, bir-birimizə yata bilək də. Ayda, mən deyirəm, madən axtarmaq. 64. Aa, madən tapdım. Madən tapdım, nə madən tapdım. Madən tapdım, nə madən, madən qalırıq. Bir dənə də gül toplayıram. Bir dənə gül topladım. Belə bir dənə də basaq. Bəsələ, şəhə baxsın qasıbdır. Ev güzəldir. Ev, ev. Heç olmazı bəzək olaraq da. Dostum, çıxıram. A, mən də yəhə vardı demədim. Neçə dənədir? 5 dənə tapmışam. Axtararam. A, mən bir dənə qoyun tapdım. A, 2 dənə tapdım mən. Mənim yatağım oldu. Nə yaxşı bir dənə də var idi. So, hello. Başlayın dostlar. Yaxlama getdi. Bizim əlimizdə deyil valla. Üf, mən taxtaxa əsiy edirəm. Mən 34 dənə elə bir taxtalardan götürdüm. Amma düz atmamışam. Taxtayı çevirməmişəm belə. Hmm. Dolar o qədər evimizə.
Bir de çatı katında da otaq eləyəsiyik de dostlar. Hə də. Ki nə deyirlər? Yuxarısı mənim olar, aşağısı onun. Ay, ben onu açıram. Mən də yemək var demirəm. Gəl də götür. Ay, da nə olacaq? Kömək elə də mənə. Ay, da qoyunlar gedirəm. Haradasın gəl? Hadi çiçeğim kaldı, açıqlam. Gel öləsən, gel mənim yanıma, haradasan? Təminən bir dənə balaca bir yerdəyəm. Haradasan ha? Balaca bir dənə dağ kimi yerdəyəm. Bax, qalxıram hüngürlüyə. Görəmirəm mən səni. Gel, ay. Görürsən məni? Dostlar. İndi dostlar mən bunu tapana kimi videomuz uzanacaq deyə videonu bağlamalı qaldıq. Bağışlayın. Dostlar bağışlayın, dostlar bağışlayın. Biraz sürdü deyə şeyimiz. Biraz axtarmamış sürdü. Axırda tapdıq. Dəyməz dostum. Hə, mən 64 dənə bu ağızlardan götürmüşəm. Özümüzü dəmirdən qılınc elədim. Haradan tapdın dəmiri? Sən madən axtardın? Hə, madəndən tapdım. Ay, qorqudan bu qədər şeymiş tapdıq ya. Dostlar, indi bir şey eləyək da. Dostum, tez ol, tez ol. Ev qayrı. Mən ev qayrım da indidən. Nə qədər ağacım var. Ağat hamısını mən qayrım da. Mən qayracam. Yox da qayrım da ver. Dayım mən indi qayrıram. Dostum, ver köməliyim da. Ver köməliyim dostum. Qorxma, sən qayrını seriyəsin. Ver ağat. Mən tez eləyəcəm, qorxma, qorxma. Ooo, məndə çox oldu ha. Bir dənə 64 yağı görədim. Bütün 20 topladı valla. Okey, bir dənə də özümə pizzadan az. 1, 2, 3, 4, 5. Ne kadar oldu? Dostum, gəl. Gəl bura qayırıram. Mən dayım qayırıram. Ya ki olacaq evimiz özdə. Niye? Çünkü məndə çox var. O zaman sən qayıya bilsən ağarım mən. Mamadan nə dedim da? Ha, hə, get. Madan axtaram. Burada madan görə tapa biləcəm. Aşağıya doğru qazım da. Mən indi videonu dayandırmalıyım. Çünki çox yüksürdü. Yo, yo, yo. Dostlar, bu da düz deyirik. İndi biz bir videonu dayandıraq. Video çünki çox sürəcək deyə. Şey, videonu dayandırmalıyıq. Qorxmayın. Öz aletlərimizi işləyəsiniz. Dostlar, bax, istəyim biraz madəmiz sürdü. Amma hə də madə tapa bilmirəm. Madəm tapmaq çox çətindir valla. Deyirəm, qazıram. Amma qazsam, indi yerin altında qalacam axı. Of, ay. Dostum sana bir hazırlıysan. Dostlar ben bir de baksın ki ne dediler şeydi. Aa, burada çömür tapdım. Bəli. Dostlar baksın şeydi video dandırdıq diye. Sən asısı bunlar hiləni, əslində dostlar, bir hiləni eləmiyik, sonra deyəsiz bunlar videonu dayandırırlar, hiləni eləyirlər. Ay dostlar, biz hiləni eləmirik. Dostlar, baxın, indi reklam arasında girdi deyə videonu dayandırmağa qaldım. Özünüzü gördüsəm də, reklam sonra. Reklamı da göstərdik ki, yəni biz reklam üçün dayandırdıq, sizə maraqsız gəlməsin. İndi biz videonu valla dayandırmalıyıq, çünki çox sürəcək bizim eləməyimiz bu evi. Yo, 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 anında da var da. Mən də kömək edim.
dostum. Hem diğerler sonra çihillerin eliyle bunlar. Yo cala belirleme cala başını belirleme eleme. Yoksa. İki kat deliyesi yiyik. Dostum ben de hiç olmasa indim dedim. Dostum ben cidden maden aktama özümü tutamıyorum. Git git. Ben maden kazım en iyisi ay dostum.